Salam dəyərli izləyicilər. Mən sizlerle bu gün paylaşdığım bir testin izahını verəcəm. Testdə qeyd olunub ki, 15-ci əsərə aiddir. İndi baxaq. A-da yazılıb Alma bulağı döyüşü. Alma bulağı döyüşü baş verib 1503-cü ildə. Yəni Ağqoyunlarla kimlərin arasında olur? Səfəvilər arasında olur. 1503-cü ildə. Ağqoyunlarla Səfəvilər arasında 1501-ci ildə Şərur döyüşü olur. Şərur döyüşündə İsmayıl kimə qalib gəlir? Əlvəndə. Yəni Ağqoyunlu Əlvəndə qalib gəlir və Ağqoyunların birinci qolu dağılır Şərur döyüşü ilə. Amma 1503-cü ildə Alma bulağı döyüşü olur. Burada da Ağqoyunlu dövlətinin ikinci qolu dağılır. Yəni İsmayıl kimə qalib gəlir? Murada. Çünki 1500-cü il Əfər sazişinə əsasən Ağqoyunlu iki hissəyə bölünmüşdü. Bir hissəsi Murada, bir hissəsi də Əlvəndə. Əlvəndi məğlub eləyir 1501 Şərur döyüşünə. Muradı da məğlub eləyir 1503 Almaqlağa döyüşü. Yəni bu oldu 16-cı əsr. Bu getdi. Bizdən istəyir 15-ci əsra aid olanı. B variantında qeyd olunub ki, Çıldır döyüşü. Çıldır döyüşü Haçan olur 1578. Yəni 16-cı əsrin 70-ci illəri. Safəvilərlə Osmanlı arasında olur və bu döyüşdə də Osmanlı qalıb gəlir. Səfəvilərdə də hakimiyyətdə Məhəmməd Xodabənd idi. Və bu sırf bu Çıldır döyüşünə, yəni 1578 Çıldır döyüşündə Osmanlı qalıb gəlir və qalıb gəlməsi ilə Gürcüstanın e, işğalına şərait yaranır bu Çıldır döyüşününə. Yəni bu 16-cı əsirdir. Bu da getdi. C variantında nə deyir? Teymurun Azərbaycanə yürüüşlərinin başlanması. Teymur Azərbaycanə yürüüşlər elib Həsan E, yəni 3 illik yürüüşü 1386, 1392, 1399-da. Əsas istəyi də Əlincə qalasını tutmaq idi. Əlincəni də tutur 1400-cü ildə. Yəni bu Teymurun yürüüşləri də Azərbaycanı eləyir 86, 92, 99. Yəni 14-cü əsr. Bu da getdi. Bizdən 15-ci əsr istəyir. Ə, Teymurun nə yürüüşlərini dedim. D variantına baxaq. D də deyir ki, Malatiya döyüşü. Malatiya döyüşü 1473-cü ildə baş verir. Ə, kimlər arasında olur? Osmanlı ilə kimlər arasında? Qoyunlular arasında olur Malatiya döyüşü. Bu Malatiya döyüşündə Osmanlı məğlub olur 1473. Amma Otluqbeli döyüşündə də o da 1473-dür. Orda amma Osmanlı qalib gəlir. Osmanlının bəs bu e, Otlukbeli döyüşündə qalib gəlməyinə səbəb nə idi? Yeniçərlərin inatlı müqaviməti. Buna görə Osmanlı qalib gəlir 1473-də. E, cavab budur D variantı. Burda da qeyd eləmişəm D variantı. Amma yenidən oxuyaq xair etdim. Amasya sülhü. Amasya sülhü olur 1555-ci il, yəni 16-cı əsirdə. 55-də olur kimlər arasında? Safavilərlə Osmanlılar arasında olur. Səfəvilərlə Osmanlı arasında oldu və ə, müharibənin birinci mərhələsi başa çatır. Yəni Səfəvi-Osmanlı müharibəsinin birinci mərhələsi başa çatır. Bəs şərti nə idi? Nəliyə bilərik? Nələr göstərilir? Yəni Osmanlı hansı ərazilər keçir? Qərbi Gürcüstan, Ərəb yarımadası, Bağdad. Bular kimə keçir? Osmanlıya. Səfəvilərləndə bəs hansı ərazilər qalır? Bütün Azərbaycan və Şərqi Cürdustan Qalır Səfəvlərin əlində. Qərbi Cürdustan, yəni ərə birə Qabğadət keçir Osmanlının əlinə. Bu sülh kimin dövründə imzalanır? Yəni Səfəvi şahı kimindir bu dövrdə? Təhmasib. Yəni bu Amasiyanın imzalı Amasiyanı imzalaması, yəni Təhmasibin dövrünə düşür. 1555. Burada da cavab qeyd eləmişəm ki, D variantı Malatiya döyüşü 1473, yəni 15-ci əsr.